Azerbaycan Respublikası'nda koronavirüs infeksiyasının yayılmasının karşısının alınması ve sosyal tedridin güçlendirilmesi məqsədi ile təxirə salınmaz tedbirler devam ettirilir. Bununla bağlı Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Bildirilir ki, yoluxma hallarının karşısının alınması məqsədi ilə sosial təcrid tədbirləri çərçivəsində 2020-ci ilin martın 29-undan aprelin 18-inə dək bütün təhsil müəssisələrində tədris, təlim, tərbiyə prosesinin dayandırılmasına və bununla bağlı bütün tədbirlərin təxirə salınmasına dair qərar qəbul olunub.